İşğaldan azad olunmuş ərazilərin minalardan təmizlənməsi məqsədi ilə Rusiyalı mütəxəssislər qrupu Azərbaycana gəlib. Rusiya Fövqəladə Hallar Nazirliyinin mina təmizləyənlərini gətirən təyyarə Gəncə aeroportuna eniş edib. Pirotexniklər Ağdamın minalardan təmizlənməsini həyata keçirəcək. Sonra qrupirovka MÇS Rusiyaya pribula. Bugün Rusiya Fövqəladə Hallar Nazirliyinin Birləşmiş Qrupu ərazilərin minalardan təmizlənməsi üçün üç tərəfli razılığa əsasən Azərbaycan tərəfinə təhvil verilən əraziyə gəlib. Qrupun tərkibinə 20 mütəxəssis daxildir. Bunlar pirotexniklər, mina axtaranlar, kinoloqlar, kadr hazırlığı üzrə təlimatçılardır. Onlar əraziləri minalardan təmizləmək üçün ən müasir texnika və avadanlıqlarla təchiz edilib. Minalanmış sahələrin sərhədləri işarələnib. Qoyulan tapşırıqları həll edəcəyimizi düşünürəm. Qrupun ilkin olaraq 80 gün fəaliyyət göstərməsi nəzərdə tutulur. Ehtiyac olarsa, uzadılması barədə qərar qəbul olunacaq. Rusiya mütəxəssisləri işğaldan azad olunmuş ərazilərin minalardan təmizlənməsi əməliyyatını Azərbaycan Fövqəladə Hallar Nazirliyinin bu sahədə ixtisaslaşmış qüvvələri ilə birlikdə icra edəcək. Həmin əməkdaşlar Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyinin Ağdam rayonunun Quzanlı qəsəbəsində yerləşən Qarabağ Regional Mərkəzinin ərazisində yerləşəcəklər. Sabahdan etibarən Rusiya Federasiyasının mülki müdafiə, fövqəladə hallar və təbii fəlakətlərin nəticələrinin aradan qaldırılması üzrə Nazirliyinin əməkdaşları ilkin olaraq Ağdam rayonu ərazisində ayrılmış 100 sektar ərazidə ərazinin minalardan və patlamamış hərbi sursatlardan təmizlənməsi əməliyyatlarına başlayacaqdır.